məst olasan, məst olmasan duyğulara İnanıb xəyanlara, tez çatasan arzulara Susmaq da bir cavab da cavab vermə sorğulara Nə də ki lazımsız vaxt aparan mövzulara Səni mən axtarıram, çətin anda səslə məni Ay mənim ruh həkizim, daxilində bəslə məni Vaxtını ayırmasan, onda bugün dinlə məni Özünü təslim etmə, təslim etmə qorxulara Baxıllıq edənlərə, mən nə deyim qarğış olar Sözümün ağırlığı gözün olsa alqış olar İnsana dərdlərini paylaşmaq yanlış olar Aradan sahilə get, dərdini paylaş sulara Qapılıb məst olasan, məst olmasan duyğulara İnanıb xəyanlara, tez çatasan arzulara Susmaq da bir cavab da cavab vermə sorğulara Nə də ki lazımsız vaxt aparan mövzulara Qapılıb məst olasan, məst olmasan duyğulara İnanıb xəyanlara, tez çatasan arzulara Susmaq da bir cavab da cavab vermə sorğulara Nə də ki lazımsız vaxt aparan mövzulara Geçsən bulara Şair şiirlərinin həyatda mal dini gedir Asılıb şiirlərə qan dayanıb beyni gedir Bu cinastır əzizim yazılışlar eyni gedir Deyin işlər ayrıdır diqqət edirsən bulara Kütləşdirib birini kainatı görləməsən Yazanaq söz yığını ədəbiyyatı görləməsən Qaydası qanunu var şiiriyatı görləməsən Ecaya diqqət elə diqqət elə vurğulara Qapılıb məst olasan məst olmasan duyğulara İnanıb xəyanlara, tez çatasan arzulara Susmaq da bir cavab da cavab vermə sorğulara Nə də ki lazımsız vaxt aparan mövzulara Qapılıb məst olasan, məst olmasan duyğulara İnanıb xəyanlara, tez çatasan arzulara Susmaq da bir cavab da cavab vermə sorğulara Nə də ki lazımsız vaxt aparan mövzulara